Salam əzizləyicilər, əziz qardaşlar, hər kəsi xoş gördük. 24 dekabr 2025-ci il. Buyurun, baxın əzizləyicilər. Gördüyünüz bu mal sahib dediyinə görə simental mələzdir. 20 gündə doğub, altında dişi balası var. Yəni dişi bala ilandır. Təzə qrup açmışam. Kim istəsin mənimlə əlaqə saxlasın, qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu simental mələzi mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 10-11 litr arası təmiz süd verir. Mal sahib deyir, südü də yağlıdır, zığlıdır, sağımı rahatdır. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə südün sağsın, yoxlasın, sonra alsın. Qiyməti mal sahibi 3450 manata deyir. Real acı olsa aşağı yeri var. Gördüyünüz kimi bu da sağımıdır, sağımı rahatdır. Kim istəsə əlaqə saxlasın. Mal sahib deyir, istənilən rayona çatdırılma var. Sağlamlığına da 100% cavab deyəm. Gördüyünüz kimi bu da balasıdır, dişi bala ilandır. Hər kəsə öncədən təşəkkürlər.